Xoş gördük dəyərli dostlar, hər birinizi. Xırdalan şəhərində 2 və 9 saylı məktəbin tam yaxınlığında orijinal 2 otağın 3-ə düzəlmə mənzilimizi 9 mərtəbəli binanın 7-ci mərtəbəsində olan mənzilimizi çəkib təqdim eləyirəm. Qonaq otağından çəkiliş elədim. Qonaq otağında bir eyvandır, yəni 2 eyvanlıdır. Bir eyvan qonaq otağıdır. Bax bu hissə. Burada koridor sistemidir. Koridor sistemindən keçirik. Bu yataq otağıdır. Mərkəzdə yerləşir binamız. Burada giriş qapısı bu hissədir. Burada şkafı yığılıb. Bura sanitar qovşağıdır. Bax belə bir sanitar qovşağıdır. Ev orta təmirlidir, yeri parketdir. Bura mətbəx olub əvvəl. Mətbəx hissəsi olub. Mətbəxi keçiriblər eyvana. Bu ikinci eyvanıdır. Kombi aparatı, radiatorları hamısı var. Bura olduğunun ikinci uzun bir eyvanı. Ceyranbatan gölünə də yaxın olan bir adadır. Görürsünüz, bu panoraması da gölə baxır. Qiymət 105 min manata. Real alıcı olursa qiymətdə yəqin ki, ev sahibinə danışıb aşağı eləmək olar. İnşallah razılaşmaq olar. Bu ev barədə kimin nə sualı varsa mənzil barədə bizlə əlaqə saxlasın. Bizə yazın. Əlaqə nömrəmiz səhifədə olacaq. Qiymət də ki 105 min manata. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun.